Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. ATV telekanalında yayımlanan rəngarəng verilişində gərgin anlar yaşanıb. Xəbər verilir ki, proqrama katılan müğənni Aynur Dadaşova mahnılardan birini səsləndirib. Bu zaman efirə qonaq olan aktyor və rejissor Kənan Emin sənətçinin ifası barədə "Elə bildim, toydayam" sözlərini söyləyib. Dadaşova onun bu sözlərindən incəyərək efiri tərk edib. Bu zaman aparıcılar Aysel Novruzova ilə Zaur Naiboğlu Kənana müğənnini efirə gətirməsini xahiş ediblər. Kənan Emin heç bir səhv hərəkət etmədiyini və əvvəlki fikrində qaldığını bildirib.